Muğanni Roza Zərgərli karantin dövründə bir neçə əməliyyat keçirib. Biqaz xəbər verir ki, bu barədə müğənninin özü A TV mağazanın onlarla proqramına açıqlama verib. Bədənimin müxtəlif nahiyələrindən pi çıxarılıb, həmin pi-lərdən kök hüceyrə çıxarılıb, diz və onbamaya yerləşdirildi. Artıq 2 aydır ki, ağrı kəsicili dərman qəbul etmirəm. 4 ayım qalıb ki, nəticəni görək. Həkim diktabanı ayaqqabı geyməyimi hələ ki qadağa qoyub. Bu vaxta qədər 3 dəfə liposuksiyə etdirmişəm. Bu yaxınlarda etdirdiyim növbəti əməliyyat isə göz qapaqlarım oldu. Mən hansı əməliyyatı keçildirəmsə yizlətmirəm deyirəm bacarırsınız siz də elətdirin